Salam diqqət mərkəzinə baxırsınız. Ermənistanın baş naziri Nikol Paşinyan bu gün bildirib ki, Azərbaycanla danışıqlarda Ermənistan konstitusiyasının müzakirə predmeti olması yol verilməzdir və bu baş verməyəcək. Ermənistan konstitusiyasının dəyişdirilməsi məsələsi Azərbaycanın əsas şərtlərindən biridir və Nikol Paşinyan bu bəyanatı verərkən danışıqlar prosesinə zərbə vurduğunu güman ki, anlayır. Ermənistan baş naziri niyə bu addımı atır və bundan sonra danışıqlar prosesi necə davam edəcək? Proqramımızın mövzusu bugün budur və studiyamıza dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Millət vəkili Rasim Musabəyov, Millət vəkili Elkin Qədirli, hüquqşünas Fərhad Mehdiyev və siyasi şərhçi Zaur İbrahimli. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmişsiniz. Rasim əm, sizdən başlamaq istərdim. Paşinyan növbəti dəfə Ermənistan konstitusiyasının dəyişdirilməsi məsələsi ilə bağlı bəyanat verdi, sözünü dedi. Ənənəvi çətərən-pətərən danışırdı. Paşinyanın bugün bir söz deməyi, sabah ayrı bir söz deməyi, özdə bu sözlər bir-birinə zidd olacaq. Bu, öyrəşmişik bunu müşahidə etmək. Yada salmaq istəyirəm ki, bu adam yanvar ayında özü, yəni Azərbaycanın təkidini yox. Demişdi ki, konstitusiyamızda bir çox dəyişikliklərə ehtiyac var. Özdə onu heç Azərbaycana bağlamamışdı. Yəni ki, biz hələ 18-ci ildə təzə konstitusiyanın qəbul olmağı ilə komissiya yaratmışıq. Bunları bu öz dili ilə deyib. Fevral ayında o yenə də təkrarlayıb, öz ictimai radiosunda müsahibədə bu adam deyir ki, bizim konstitusiya ilə bağlı problemlarımız mövcuddur. Onun ki, orada Qarabağın Ermənistana birləşmə ilə bağlı məsələlər var və bu məsələlər bizim sülh müqaviləni imzalamamız üçün maniyə olacaq. Bunu aradan qaldırmaq lazımdır ki, müharibə olmasın. Bunu öz dili ilə deyib. İndi bu təzyiq altındadır. Anlayır ki, bu indiki mərhələdə bu məsələni İndi konstitusiyanı dəyişmək üçün bu gərək referendum keçirsin. Referendumun yəni baş tutmağı üçün gərək seçki siyahısında yəni adı olanların yarısı iştirak etsin. Anlayır ki, bunun indi müxalifəti tökülüşəcək, o referendum pozulacaq və ondan sonra durub bunun istifasını ortalığa gətirəcəklər. Yəni, ona görə indi bu hasantlıqla, dünən deyirdi ki, Qarabağ Ermənistandır və nöqtə, sonra isə gəlib bunun tam əksin deməyinə. Konstitusiya ilə bağlı problem əslində onun problemidir. Onun ki, o müqaviləyə onun Xarici İşlər Naziri imzalayacaq. Onu sonra parlamentdə müxalifətin tələbi ilə Konstitusiya Məhkəməsinə göndərməli olacaq. Buyuracaq, Konstitusiya Məhkəməsində o, yəni elə bir şərh əldə etmək iqtidarındadır ki, Konstitusiya Azərbaycanın ərazi bütövlüyü, Qarabağ daxili tanımağa yəni, maniyə yaratmırsa, buyursun, geçsin öz Konstitusiya Məhkəməsi ilə işləsin, bu qərarı çıxartsın. Bacaracaqsa, onda bizi onun konstitusiyası nə yazılıb, yazılmayıb, düşünmürəm ki, maraqlandırmalıdır. Azərbaycan ərazi bütövlüyün Ermənistanla imzaladığı kağız parçası yox, Azərbaycan ordusu və Azərbaycan xalqın, onun prezidentin iradəsi təmin edir. Elkin bəyəm, Ermənistan bəyan edir ki, onların Azərbaycanla sülh müqaviləsinin imzalanmasına konstitusiya heç bir halda, Ermənistan konstitusiyası heç bir halda mani ola bilməz. Ona görə ki, bu imzalanacaq, sənəddə qeyd olunacaq ki, bu daxili qanunvericilikdən daha bir üstün sənəddir. Yəni, bu müqavilə konstitusiyadan üstün bir sənəd sayılacaq. Nə dərəcədə mümkündür bu beynəlxalq təcrübədə və ümumiyyətlə beynəlxalq təcrübədə beynəlxalq müqavilənin konstitusiyadan üstün olması təcrübəsi? Beynəlxalq müqavilələr ölkənin qanunlarından üstündür, amma konstitusiyadan üstün deyil. Ona görə, Rasim bəydən dediyi kimi, bir qayda olaraq, əgər beynəlxalq müqavilənin mətni və yaxud hansısa bir dövlətlər arası bir təşkilatla üzvlük ölkənin konstitusiyasına zidd sayılırsa, o zaman Konstitusiya Məhkəməsinə başvurulur, Konstitusiya Məhkəməsindən rəy alınır. Konstitusiya Məhkəməsi onun konstitusiyanın mətnini, beynəlxalq müqavilənin mətni ilə uyğunlaşdıra bilirsə, deməli, müsbət rəy verir və o zaman təbii ki, beynəlxalq müqavilə təbii ki, icra oluna biləcək yerlərində milli hüququn daxil olunur və indi çeşidli modellər var, onu tamaşaçılarımızı yormayaq, hüquqşünaslar bilir hansı yollardır onlar, amma normalda bizim konstitusiyada yaxud başqa ölkələrin konstitusiyasında bu bir ənənəvi bir yanaşmadır ki, konstitusiya ölkənin ali qanunudur yaxud supreme
law of the land, yəni Amerikalılar məsələn belə deyir, konstitusiyanın üzərindən, çünki o suverenlik anlayışının çox təbii bir nəticəsidir. Dövlət suverendirsə, təbii ki, onun əli qanunu, onun konstitusiyasıdır. Bütün digər aktlar, yerli qanun, qanunlar, qanun qüvvəli aktlar, o cümlədə beynəlxalq müqavilələr konstitusiyaya uyğun olmalıdır. Buna görə o uyğun ziddiyyətlər varsa və yaxud olduğu düşünülürsə, bizdə o ratifikasiyadan öncə uyğunlaşdırılmalıdır. O baxımdan Paşinyanın bu sözü, indi bəlkə hüquqşünas olmadığına görə siyasi bəyanat verməkdə çox da özünü çəkindirmiş saymır, amma mən hüquqşünasist olaraq deyə bilərəm ki, o əslində heç bir zəmanət vermiş. Nə bizə, nə də Ermənistanın özünə. O, bugün Rasim bəy də dedi, belə deyir, sabah elə deyirdi, artıq biz ona alışmışıq. Amma sabah indi bu özü başnazir ola-ola hər ay öz sözünü dəyişirsə, sabah başqa bir hökumət gəlib, birincisi o müqavilənin denonsasiya eləsə. Misal üçün, yəni kimsə deyə bilər ki, bu real deyil, Ermənistanın heç bir gücü də yoxdur, Azərbaycana qarşı yeni müharibə açacaq deyil. Mən bunları anlayıram, hətta qəbuluyorum. Amma bir hüquqşünas olduğum üçün yenə də deyirəm ki, bunun zəmanəti olmalıdır. Və Paşinyanın bu sözləri bizə heç bir zəmanət vermir. Bizim tam haqqımız var. Çünki o konstitusiya məsələn aydındır ki, biz Ermənistanın hakimiyyətin daxili quruluşu, ərazi, inzibati ərazi vahidləri, mərkəzi orqanlarından, yerli orqanların səlahiyyət bölgüsü. Bu bizi maraqlandırmır. Bu həqiqətən də Ermənistanın daxili işidir. Bizə preambula hissəsində. Bizə preambula hissəsində o həmin o müstəqillik bəyannaməsində istinad yeri düşündürür, qayğılandırır ki, orada birbaşa Dağlıq Qarabağ keçmiş vilayət Ermənistan keçmiş SSR-nin ərazisi ilə birləşdirilmiş sayılır və 1999-cu ildə Konstitusiya Məhkəməsinin qərarı da var bununla bağlı. O prezident seçkiləri dönəmində ki, Robert Koçaryanın orada minimum 10 il, ən azı 10 il Ermənistan ərazisində yaşama tələbi var. Koçaryan isə heç vaxt Ermənistanda yaşamayıb. O, Qarabağ Ermənisidir. Onun seçkilərdə iştirak etmək hüququnu təsdiqləmək üçün belə bir addım attı Konstitusiya Məhkəməsi. Ona görə bugün, bu ana qədər o, deməli, Konstitusiya Məhkəməsinin qərarı qüvvədədir və onun da nəticəsi olaraq bizim təbii bir haqqımız yaranır Ermənistana bu iradı bildirmək və əgər Konstitusiya Məhkəməsinin qərarını dəyişdirmək də yetməyəcək. Çünki yenə deyirəm, başqa bir heyət başqa bir qərar verə biləcək. Fundamental çözüm təməldən konstitusiyadan o müddəanı götürmək. Tamamilə yeni konstitusiya qəbul edəcəklərimi özləri bilər. Bizi dediyim ki, konstitusiyanın digər müddəaları maraqlandırmır. Bir dənə çox önəmli və bizim üçün risk yaradan o preambuladır ki, onu gərək dəyişdirmək. Fərəd bəyəm, sizin fikriniz, yəni Ermənistan referendum keçirtmədən konstitusiyasını bu Elkin bəyin dediyi dəyişiklikləri edə bilərmi və yaxud da edəcəkmi? Bilirsiniz, mən hüquqşünasam. Hüquqşünasının işi budur ki, buna müraciət edib deyirlər ki, bunun hüquqi yolu həlləmək olarmı? Mən düşünürəm ki, əslində bunu həlləmək olar. Belə həlləmək olar. Düzdür, Ermənistan konstitusiyası preambulası, müstəqillik deklarasiya birbaşa istinad verir. Orada da birbaşa Dağlıq dırnaq arası, Dağlıq Qarabağın nasional, milli sovyeti, milli yəni, dövlət şurası necə tərcümə edirsə artıq eləyin, Ali Sovyetinin qərarı, birləşmə haqqında qərarından bəhs olunur. Amma biz nə? Reallıqda o muxtar vilayətin, xalq deputatların qərarı idi. Yəni, heç bir milli şura zat deyil. Deməli, baxın, beynəlxalq hüquq baxımından bu məsələni tənzimləyən Viyana konvensiyası var, beynəlxalq müqavilələr haqqında. Onun da buna aid oluna bilən 27-ci və 46-cı maddələr var. 27-ci maddə deyir ki, heç bir dövlət daxili qanunvericiliyini əsas göstərərək beynəlxalq öhdəliklərdən yayınmasına yol verə bilməz. Amma 46-cı maddə istisna kimi göstərir. 46-cı maddə də deyir ki, əgər dövlət adına bağlanan müqaviləyə, müqavilə bağlama səlahiyyəti yoxdursa, əgər bu pozuntu çox açıq deyilsə, belə olan halda yenə deyir ki, pozuntu açıq deyilsə, yenə deyir, istinad edə bilməz ki, mənim müqavilimi səlahiyyətim yox idi. Yəni, Ermənistan və Azərbaycan arasında bağlanan müqavilədə Ermənistan tərəfi açıqca Viyana konvensiyasının 27-ci və 46-cı maddəsində istinad etməklə, xüsusilə 46-cı maddə. Mən fikirləşirəm ki, indi bu müqavilə ratifikasiya olunacaq da Ermənistan parlamentində. Hər halda o səlahiyyətin, müqavilə imzalanmağın səlahiyyətin aşılması kimi onu qiymətləndirmək mümkün olmaz, mümkün deyil. Çünki parlamentdə bu ratifikasiya olunur.
Dolayısıyla Viyana Konvensiyasına götürsək, Viyana Konvensiyasına görə Ermənistanın öhdəliyi yaranacaq. Beynəlxalq hüquqa görə və artıq onun konstitusiyası ki, məsələn, konstitusiyalarına görə beynəlxalq müqavilədən daha üstündə. Bənzər bir müddət bizdə də var, onu sizə deyim. Amma beynəlxalq hüquq nöqtəyi nəzərindən bu keçmir da, yəni sizin konstitusiyanız beynəlxalq müqavilələrdən daha üstün iyerarxiyada olmağı. Bu, ümumilikdə qəbul olunmuş belə bir universal qayda yoxdur ki, konstitusiya hər bir halda bütün normalar iyerarxiyanın üstündə yer alır. Dediyim kimi, beynəlxalq hüquqa uyğun olmayan bir yanaşmadır, amma milli hüquq bunu bu şəkildə qiymətləndirə bilər. Yəni, məsələn, milli hüquq baxımından qiymətləndirilməsi başqa, beynəlxalq hüquq baxımından qiymətləndirilməsi başqa ola bilər. Amma gələcəkdə Erkin müəllimin dediyi kimi, bu müxalifət tərəfindən və yaxud Ermənistanda, nə bilim, revanşist qüvvələr güclənsə və yaxud Ermənistanın özü güclənsə, bu dilə gətirilə bilən bir məsələ kimi çıxış edə bilər. Mən düşünürəm ki, yenə də bağlanacaq sülh müqaviləsində bu məsələ açıq-açıq qeyd olunmalıdır. Ondan sonra de facto olaraq Ermənistan daha sonra birləşməni qəbul eləmədi. Heç bir Ermənistan hökuməti, çünki mümkündür ki, sual verim də, o dövrdə onların bu qərarı səlahiyyət sahibi olan Ali Sovetin rəyasət heyəti Sovetlər dövründə. Müstəqillik deklarasiyasını deyirsiniz. Yox, həmin o birləşmə, yəni o Ali Sovetin, Ermənistanın Ali Soveti ilə, o muxtar vilayətin adı nədir, Soveti ilə qərarı ki, birləşirlər, onu SSR-ın rəyasət heyəti, Ali Sovetin rəyasət heyəti, hamımız görmüş onu, televizordan nümayiş edəmişdilər, qərar da dərc olunmuşdur. O qərar ləvq olunub. O qərarın qüvvəsi varmı ki, ona istinad olunsun, yoxsa yox? Ləğv edildiyini deyirsiniz. Bəli. Tamam. O ləğv olunubsa və sonra o məsələ, yəni o birləşmə məsələsi referendum vasitəsi ilə qəbul olunmayıb, sadəcə olaraq ona istinad qəbul olunub referendum vasitəsi ilə. Ancaq qərar özü səlahiyyət sahibi olan Ali Sovetin rəyasət heyətinin qərarı ilə ləğv olunur. Orası elədir. SSR Ali Sovetin rəyasət heyəti həqiqətən o qərarı verib və SSR qanunlar çərçivəsində o qərar legitimsiz, etibarsız sahib qəbul olunduğu andan. Amma problem də odur ki, axı Ermənistanın Konstitusiya Məhkəməsi 98-də yoxsa 99-da o qərarı verib, yenidən canlandırıb o maddəni. Yəni, onda bu Konstitusiya Məhkəməsi yenə də öz qərarı ilə bu məsələni dəyişə bilər, onu mütləq deyil referenduma çıxartmaq. İndi bu artıq daxili prosedurları Ermənistan hansını üstünlük verəcək o ayrı məsələ. Amma Konstitusiya Məhkəməsinin şərhi də Konstitusiyanı dəyişdirir. Konstitusiya indi hüquqşünaslar bilir, yalnız qurum mətin deyil. Konstitusiya həm də ona verilən şərhlərlə birlikdə, o cümlədən doktrinal şərhlər yeri gəlmişkən, onlar hamısı belə bir kontekst nəzərə alınır. Yəni, çoxsa elə bilək ki, qanunu aldım, oxudum, orada nə yazılıbsa odur. Yox, ona məna verən, ona can verən məhkəmə şərhləridir. Onda əlbəttə ki, konstitusiyada yazılıb ya yazılmıyıb var məsələ, amma konstitusiya məhkəməsinin qərarı ilə o bəyannamə canlandırılıb yenidən və hüquqi qüvvə mindirilib ona. Zaman, diskusiyanın bu yerində bir fikir beynimdən keçdi. Deməli, 90-larda Ermənistan Ali Soveti qərar qəbul edir, Qarabağ birləşdirilir və s. və ilaxır. SSR Ali Soveti bunu ləğv edir. Buna baxmayaraq, Ermənistan götürür bunu, salır öz konstitusiyasının preambula hissəsinə, müstəqilliyi haqqında bəyanatı istinad olaraq. 99-cu ildə bunlar götürürlər Robert Koçaryanı prezident eləmək naminə. Onu deyirlər ki, Qarabağ Ermənistanın tərkib hissəsidir. 10 il yaşayıb. Bunu calaq eləyirlər bura, Koçaryanı prezident eləyirlər. İndi də deyirlər ki, siz bizim konstitusiyaya çox da fikir verməyin. Lazım deyil fikir vermək, onsuz sənəddir də, beynəlxalq müqavilə ondan üstündür. Amma siz elə gəlin ki, belə olan bir vəziyyətdə biz Ermənistan hakimiyyətinin öz konstitusiyasından plastilin kimi istifadə etdiyini nəzərə alaraq, biz əslində mütləq nail olmalı ki, o maddə oradan çıxsın. Çünki artıq təcrübədə var da, hədəf istəyən də artırırlar. Biz iki məsələni burada müzakirə edir. Birinci məsələ o idi ki, Ermənistan hansı hüquqi addımlar ata bilər ki, Ermənistan konstitusiyasının mətnindəki bu məhdudlaşdırıcı, yəni sülhə bağlanması ilə bağlı məhdudlaşdırıcı maddələr ya qüvvədən düşsün, ya mənası dəyişsin. Bu iki, bu öz tərəf, bu Ermənistan daxili bir prosedurlar ola bilər. Bunu biz müzakirə etmişik. Lakin biz özümüzə bir sual verməliyik. Biz ermənilər heç nə təklif etmədən, yalnız siyasi bəyanat olaraq ki, siz bizim konstitusiyaya fikir verməyin. Biz bu halda sülh müqaviləsi imzalamalıyıq mı? Bir mənalı şəkildə yox. Çünki siz özünüz də qeyd etdiniz bundan bağlı. Biz Ermənistanın işğalçı təcrübəsini nəzər alaraq
Ve o cümleden son 3 ildeki sülh müzakirelerinin de praktikasını nəzərə alaraq, heç bir halda indiki müddəalar öz qüvvəsini saxladığı halda ve Ermənistanda bunu ya referendum yolu veya da Konstitusiya Məhkəməsinin qərarı ilə dəyişmədiyi halda sülh müqaviləsini imza ata bilməliyik. Bunun da çox acı təcrübəsi var Ermənistan nümunəsində. Biz görürük ki, Ermənistanda Azərbaycanla münasibətlərdə, dövlət arası münasibətlərdə daha çox siyasi baxış işləyir, nəinki hüquq işləyir. Yəni, və indiyə qədər heç bir halda hüququn tələbi ön plana çıxmayıb. Belə bu məşhur Almatı deklarasiyasını götürək, 10 qeyd şərt irəli sürüb Ermənistan onu. Və ümumilikdə heç onu bu 30 il ərzində əməl etməyib, lakin indi birdən-birə onu dövlətlər arası münasibətlərin bünövrə daşı kimi ön plana çəkir. Yəni biz baxırıq ki, siyasi baxış dəyişəndə Ermənistan hər siyasi baxışa uyğun olaraq müəyyən bir hüquqi məsələ ortaya qoya bilər. Bunu biz əslində qəbul edə bilmərik. Bu bizim icadımız deyil. Mən ikinci dünya müharibəsinin nəticələrinə baxmaq istəyərdim. Müqayisə kobud ola bilər, amma məzmunca eynidir. Məsələn, Yaponiya konstitusiyasının abuş yazdı faktik olaraq. Almaniya konstitusiyasının yenidən abuş yazdı. Niyə yazdı? Konstitusiya həm də bir baxış əks etdirir. Yalnız hüquqi sənəd deyil, konstitusiya bir baxış əks etdirir ki, həmin dövlət gələcəyə baxışı necə görür. Və biz əgər Ermənistanla dövlətlər arası münasibətləri normallaşdırırsa, biz doğrudan da ərazi iddialarından əl çəkən və bunun üçün heç bir hüquqi imkan saxlamayan, gələcək revanşist ideologiyalara legitimlik donu geydirə bilən hər hansı bir müddəanı, normanın Ermənistanın xüsusən ana qanununda olmasını istəmirik. Və biz qətiyyən, biz heç birimiz ona şübhə etmirik ki, ilk imkan düşən kimi bunu ermənilər, erməni diasporu, ermənilərin havadarları bunu istənilən halda mübahisələndirəcəklər. Və bu zaman biz necə ki, çox uzun illər BMT-nin 4 qətnaməsi istinad edirik, nəticəsi olaraq. Biz istənilən qədər Viyana konvensiyasının maddələrinə müraciət edə bilərik, istənilən qədər digər hüquqi sənədlərə müraciət edə bilərik, lakin bu baş vermir. Bizim üçün ən vacib odur ki, Ermənistan cəmiyyəti, xüsusən Ermənistan siyasət elitası düşünərək, bilərək, siyasi iradə kimi qəbul eləsin ki, bəli, biz öhdəlik götürürük ki, Azərbaycana və digər qonşularımıza heç bir ərazi iddiamız yoxdur. Yalnız bu halda biz Ermənistanla sülh müqaviləsi imzalaya bilərik. Sülhün, qalıcı sülhü mane olacaq hər hansı kiçik hüquqi bəhanələrə bilə biz bir aradan qaldırmadıq. Mən nümunə çəkib bu günlərdə Ermənistan müxalifəti bəyan edir ki, sərhədlərin razılaşdırılması barədə protokol parlamentdə onsuz ratifikasiya olunmayacaq, bu kağız parçasıdır. Yəni bunu hətta indidən mübahisələndirən bir cəmiyyətlə biz bu cür hüquqi maneələrin qaldığı halda heç bir sülh müqaviləsi imzalaya bilmərik. Biz sülh müqaviləsinə yalnız deklarativ sənəd kimi baxmırıq. Biz sülh müqaviləsinə ümumiyyətlə həm də qalıcı və sülhü qoruyan bir sənəd kimi baxırıq. Qasım əm, əslində Zarman çox vacib bir məsələni qaldırdı. Məsələ hüquqi prizmadan yox, Ermənistan hakimiyyətinin və Ermənistan cəmiyyətinin Azərbaycanla sülhə nə dərəcədə hazır olub-olmadığının göstəricisidir bu konstitusiyanın həmin o bir neçə cümləli hissəsinin dəyişdirilməsi və yaxud da oradan ümumiyyətlə tam çıxarılması. Yəni, biz sanki bir test edirik ki, Ermənistan doğrudan mı bizə sülhə hazırdır? Ermənistan bu tarix imkanından yararlanacaq mı? Yəni, elə mi böyük ümid bağlayırıq ki, sabah bunlarla götürdülər o maddəni, Konstitusiya Məhkəməsi şərh etdi ki, bəli, qüvvədən düşüb. Onun əhəmiyyəti yoxdur, ona görə bu müqavilə imzalayır. Yəni, buna görə tam arxayın ola bilərik, gəlin ordumuzu balacaq eləyək. Yox, düz demirəm. Yəni, əsas bu Azərbaycanın hüquqlarını qoruyan ordumuzdur. Nə olar ki, Rusiya gedib o Budapeşt sənədinə imza atmışdı ki, nüvə silahların verildiyi halda Ukrayna heç zaman hücum etməyəcək. Gözünüzün qabağında dağıdır bu ölkəni. Kırım'ı tanımışdı bir neçə müqavilə əsasında Ukrayna ilə ki, bu Ukrayna ərazi bütövlüyünə heç bir problem yaradılmır. Gözümüzün qabağında təkcə Kırım yox, 4-5 vilayəti götürüb özünə birləşdirib. Yəni, söhbət ondan ki, biz hansı bir orada sənədin imzalamağına bir ümid bağlamalıyıq, bağlamayacaq heç bir zamanda. Və düşünürüm ki, o dərs ki, biz müstəqillik dövründə gördük, bir neçə nəsil üçün kifayət olmalıdır ki, ayıq qalaq. O ki, qaldı sənədin özünə. Burada söhbət təkcə ondan gedmir ki, etibar edirik Paşinyana yoxsa yox. Etmirik. Mən də etmirəm. Heç birimiz etməməliyik. Onlar ki, doğrudan da bu mıxa da vırır, nala da vırır. Söhbət ondan gedir ki, beynəlxalq reaksiyadan. Yəni, bunların konstitusiyası dəyişilməyəncə biz sülh müqaviləsi imzalamırıq. İstər-istəməz
təzik altına biz düşürük ki, qeyri-konstruktiv mövqe sahibi kimi Azərbaycan çıxış edir ki, erməni tərəf deyir ki, bizi konstitusiya mani eləmir, biz bunu imzalamağa hazırıq. Azərbaycan isə deyir ki, Rasim Əlim, qulaq saxlayacaq da. Belə olan halda, axı, heç də sənədin imzalanması o iş o demək deyil ki, o sənəd qüvvəyə minir. O ratifikasiyaya keçməlidir. Özü təkcə Ermənistanda yox, Azərbaycanda da. Ona görə, mənim düşüncəmə görə, o sənəd mətnə görə Azərbaycanı qani etdiyi halda onu imzalamaq olar. Yəni, dövlət başı səviyyəsində yox. Xaricişlər Naziri, necə ki, Zürih protokolları Xaricişlər Nazirləri imzalamışdı. Sonra isə onun ratifikasiya prosesindən, Məni düşünürəm ki, ermənilər geçsinlər, zəhmət geçsinlər. İmzaladığı sənədin öz konstitusiyaları ilə uyğunlaşdırsınlar. Və o proses iki başlı şərh verəcəklərsə konstitusiya məhkəməsində heç kəs Azərbaycanı məcbur edə bilməz o sənədi ratifikasiya etmək. Ona görə sənəd açıq qalacaq, ancaq top, necə deyirlər, Ermənistan meydanına göndəriləcək. Orada bəncə belə bir vurğu nəyin üstünə gəlir? Yəni, əlbəttə ki, hazır razılaşdırılmış sülh müqaviləsi mətni varsa onu imzalamamaq deyə bir şey yoxdur. Sadəcə, məncə kontekst biraz başqadır. Azərbaycan yaqin ki, bilmirəm, güman edirəm. Çünki danışıqlarda iştirak eləmir, çox şey qapalıdır. Amma prinsipcə, gümanım budur ki, Azərbaycanın gözləntisi odur ki, sülh müqavilənin mətnində Ermənistan üzərinə o öhdəliyi götürsün. Yəni, sülh müqaviləsini imzalayaq, sonra gözləyək ki, Ermənistan xoş niyyətini bildirib bizə, belə deyək də, minnət kimi onu dəyişdirsin, yox. Öhdəlik götürsün sülh müqaviləsində ki, Azərbaycana ərazi iddiası kimi anlaşılan o, siz dediyiniz gibi bir cümləni preambuladan götürsün. Yəni, sülh müqaviləsində o olmalıdır. Orada elə bil ki, axı... Çünki örnəkləri də var, yeri gəlmişkən beynəlxalq hüquqda onun örnəkləri var. Biz onu bilmirik sadəcə olaraq. Yəni, konstitusiya, yəni onu biz bilmirik. Yəni, konstitusiya daxili... Rasim Əlim dediyi xaricilər nazirlər. Konstitusiya daxili hüquq sənədi olsa da, beynəlxalq hüquqda, beynəlxalq danışıqlarda dövlətlər bir-birinin qarşısında konstitusiyanı dəyişdirmək öhdəliyi götürürlər. Olub belə örnəkləri var. Qeyd etmək lazımdır ki, ümumiyyətlə, hüquqda müəyyən heç bir sənəd konstitusiyada bəzən yazılır, filan maddəsi dəyişilə bilməz. Normalda konstitusiyanı dəyişib, o maddələrdə bir yerdə dəyişə bilirsiniz. Bu, müstəqillik deklarasiyası 23 avqust 1990-cı ildə, deyəsən, qəbul olmuşdu tarix olaraq. Və onun altındakı imza görürsünüz ki, Petrosyanın imzasıdır, Sakyanın imzası var onun altında, katib, yəni iclas katibi kimi. Birinci, Ermənistan konstitusiyasına toxunmadan, Deklarasiyadakı həmin hissə dəyişdirilə bilər. Hüquqi olaraq buna heç bir əngəl yoxdur. Yəni, bugünkü qanunverici orqan 50 il əvvəlki qanunverici orqandan daha aşağı pillədə deyil. Tələbat dəyişib, o hüquqi akt dəyişilə bilər. Onun belə olan halda konstitusiyalarına toxunmağa da ehtiyac ümumiyyətlə qalmayacaq. Həmin deklarasiyanın o hissəsini dəyişə bilərlər. İndi bəlkə konstitusiya məhkəmələri bir şərh edici bir qərar verə bilər, amma ümumiyyətlə beynəlxalq nöqtəyi nəzər hüquq baxımından Hələ sülh müqaviləsində Viyana konvensiyasının 27-ci və 46-cı maddələrinin açıq istinad yollandıqdan sonra, yəni mümkünatı yoxdur ki, Ermənistan haradasa durub desin ki, biz neçə il əvvəl imzaladığımız sülh müqaviləsi bizim konstitusiyanın, nə biləm, filan-filan preambulasına və yaxud... Siz artıq ratifikasiyadan sonraki dönəm deyirsiniz, hə, onda haqlıdır. O vaxtda biz amma ora qədər ki, dövrünün danışırıq. Hələ ki, danışıq gedir, onsuz da tərəflər bir-birinə qarşı şərtlər irəli sürür də. Bu çox normal bir siyasi bir prosesdir. Və o danışıq, o şərtlərin içində, Azərbaycan tərəfinin, o şərtlərin içində Azərbaycan tərəfinin belə bir tələbi də var və yaxud varsa da olmalıdır, bilmirəm ki, Ermənistan o konstitusiyanı dəyişdir. O yekun mətində qalacaq, qalmayacaq, o ayrı məsələ. Elçin, mən bir məsələ çıxı deyirəm, artıq ratifikasiyadan sonraki öndürməyəm. Hüquqi tərəfə qoyuruq kənara, ümumiyyətlə, həm geosiyasi, həm siyasi, həm də gələcəyə baxış var. Biz mübahisələndirilə bilən sənəd imzalamalıyıq. İmzalanan sənədə görə heç bir daxili qanunvericilə istinad edərək onu şübhə altına almaq olmaz. Bu bənd orada var. Sadəcə olaraq o bənd konstitusiya ilə ziddiyyət Ermənistanda yaradır, yoxsa yaratmır, o onların problemidir.
Bizim isə mənə elə gəlir ki, istəyir bizi bu qazilər risk yaradır. Bir də onlar üçün problem yaradır. Onlar üçün problemdir, amma bizə heç bir risk yaradan problem. Biz nəyi? Onların riskin qarşısında risk yaratdığı elə bilmərik. Yox, indi gələk vacibdə ordunu işlədək. Biz ordumuzun gücü ondan görədir ki, bir daha müharibə olmasın. Amma bizim ordumuz güclüdür. Amma bunun da hüquqi zəminəti olmaq. Yox, bu bahisə yaradan, yenə deyirəm, bax, çox ciddi, Rasim mənim dediyində də rasional momentlər var və həqiqət var. Lakin ratifikasiya prosesinə qədər biz strateji olaraq o doğrudan mı biz gələcəkdə ermənilərin ixtiyarına buraxacağımız, bir daha qeyd edirəm, ermənilərin iradəsinə buraxacağımız sənəd imzalamalıyıq mı? Yox. Bax, gəlin bunu mübahisə edək ki, hüquqşünas da var. Onda siz deyirsiniz, ümumiyyətlə sülh müqaviləsi imzalamayaq da. Belə növqeyiniz bu. Mənə görə sülh müqaviləsi imzalanana qədər hüquqi məhdudiyyətlər aradan qalxmalıdır və Konstitusiya Məhkəməsi... Ya da mətnin çıxmalıdır. Siz dediniz də yaxşı variantdır ki, müstəqil haqqın... Müstəqil haqqını dəyişə bilərlər, sülh müqaviləsindən əvvəl bir... Ama o bir dəfəli haqqdır, onu necə dəyişdirir? Bu tarixi sənəddir. O bir dəfəli tarixi sənəddir, onu necə dəyişdirir? Elə sənəd yoxdur ki, dəyişilməsin. Fəqəl mən bu kökündən vurdum. Dəyişə bilər, qanun hüququ səlahiyyəti var. Sonra Paşinyan mövqeyi əslində təqdir olan da isə mən deyim nəyə görə. Paşinyan Ermənistanda vahid bir güc təşkil etmir. Ermənistanda siyasi qüvvələrdə bir birləşmiş vəziyyətdə deyil. Paşinyan reallıqlarla hesablaşır və bu diskussiyanı açıq saxlayır. O müstəqil deklarasiyasının sülhə mani olma tərəfini. Amma deyir ki, məni üzərinə məsuliyyət götürmür. Onun həmişəki dəsti xəttidir. Yəni, hesab et ki, bu dəfə mıxa vurub, gələn dəfə nala vuracaq. Paşinyan həmiş heç vaxt üstünə məsuliyyət götürməyib. Heç vaxt götürməyib, çalışıb ki, o məsuliyyəti paylaşsın digərlərlə, sonra bundan qalmışsın, deməsinlər ki, bunu sən eləmsən. O həmişə Qarabağda müharibə başlayanda da, 44 günlük müharibədə eyni mövqeyi tutmuşsun da, eyni mövqedədir. Deyir ki, və o intervyusuna deyib ki, indi ya gərək biz axıra kimi müharibə eləyək, ya da yəni o diskussiyanı açır erməni cəmiyyətinə. Bunun özü əslində yaxşı bir haldır. Bir sual da var. Bir də bu var. Yəni biz Azərbaycan olaraq Ermənistan konstitusiyasının dəyişilməsinə nail ola bilmərik axı. Bizim buna rıçaqlarımız yoxdur. Yəni Ermənistan konstitusiyası dəyişiləcəksə, bunu erməni cəmiyyəti eləyəcək. O da siyasi qüvvələr birləşib müəyyən bir səs faizi toplamaqla həyata keçirəcəklər. Biz kənardan öz istəyimizi, niyyətimizi bildiririk. Öz ehtiyatlarımızı görməliyik. Amma şeylər var da. Dövlətlər arası münasibətlər normallaşdırdığımız ölkəni. Məsələn, Britaniyanın konstitusiyasında ərazi yalan qaldığını dözə bilmərik. Ya bu da niyə münasibətləri normallaşdırmalıdır? Örnəklər var. Məsələn, Britaniya İrlandiya ilə anlaşmada 98-ci ildə o Good Friday Agreement. Orda o nəzərdə tutulmuşdu. İki dövlətin arasında anlaşmadan nəzərə tutmuş ki, İrlandiya konstitusiyasının 27-ci, yəni ikinci maddəsi idi, indi yanıqla, dəyişdirəcək. Yəni İrlandiya öhdəlik etmişdi üzərində. Bu, Böyük Britaniyanın həmin o Belfast razılaşmaları adlandırılan razılaşmanı imzalaması üçün şərt edir. Mən kiçik bir şərh vermək istəyirəm. Burada söhbət hüquq vəsiyyəti, bu da strategiya məsələsidir. Yəni strateji baxışlar fərqli ola bilər. Yəni hansı strategiya daha yaxşı nəticə vəd eləyir. Məncə biz fokusu bunun üstə salaq. Mən yenə deyirəm, bu sülh müqaviləsinin gələcəyini, Ermənistanın vaxt Paşinyanın siyasi gedişlərinə müncər eləyəcək, ondan asılı vəziyyətə salacaq. Mən düşünürəm ki, biz o pozisiyanı əldən verə bilməliyik. Rəsim əm, eyni zamanda bugün Nikol Paşinyan bəyan eləyir ki, bir ay müddətdə sülh müqaviləsi imzalaya bilərik. Əslində, mətn demək olar ki, 90% razılaşdırılıb. Danışıqlar zamanı adətən razılaşdırılmamış hissələri mötərizəyə götürürlər və onlar sonra indi 9 dəfə sənət ora-bura gedib və o mötərizələrin əksəriyyəti açılıb və mətnin demək olar ki, razılaşdırılıb. Və belə olan halda, bəli, iradə nümayiş olunduğu halda o sənədi imzalamaq mümkündür. Özə çərçivə sənəddir, böyük sənəd deyil. Və mənim düşüncəmə görə deyirlər, yalancını evinə qovmaq lazımdır. Gərək o sənəd pozulmaq ehtimalı varsa, qoy onun məsuliyyəti ermənilərin boynunda olsun. Necə ki, onların müharibənin başlanmasının məsuliyyəti onların boynunda idi. Necə ki, müharibə zamanı onun dayandırmaq mümkün idi. O, 20 gündən də sonra bunlar dedilər, yox, biz bu torpaqlardan çıxa bilmərik. Nəticədə tam şəkildə oranı tərk etdilər. Amma bir məqamda var, elə həmin Paşinyan bugün deyil ki, əvvəlcə real sülhün əldə olunması üçün praktika addımlar atmaq lazımdır. Sonra müqaviləni imzalamaq. Ona cəfəngah danışır. Ona görə ki, bizim əslində Ermənistanla real münasibət qurmağa heç bir ehtiyacımız yoxdur. Bizə Ermənistandan nə isə istəyimiz yoxdur. Sadəcə olaraq biz deyirik ki, bəli,
iki qonşu dövlətlərin normal münasibəti olmalıdır. Lap o indi biz Zəngəzur dəhlizi deyirdik. Onun keçmək yolu ilə də məşğul oluruq. Körpülər tikilir Ağbənddən. Yəni, qısa bir zamanda o körpü tikiləndən sonra bizim avtomobil yolumuz necə ki indiyə kimi İran ərazisindən baş verir. Sadəcə olaraq indi 200 kilometr gedirdi məsafə daxil olmaq üçün Azərbaycana, Naxçıvandan, yəni İran ərazisindən. İndi olacaq 45-50 kilometr. Və dəmir yolu da tikiləcək. Cülfadan Ağbəndə kimi dəmir yolu da tikilmək layihəsi işlənilir. Yəni, belə olan halda çətin bir vəziyyətdə Ermənistan qalacaq. Ancaq onlar özləri bu çətin vəziyyətdə özlərin salıblar. Zəhmət çəksinlər, düşünsünlər o çətin vəziyyətdən necə çıxmağa. Elkin bəyəm, mən məhz Paşinyanın o bəyanatın o hissəsində toxunmaq istəyirəm ki, adam bəyan edir ki, biz Azərbaycanla nəqliyyat kommunikasiyalarını, əlaqələri sülh müqaviləsi olmadan da aça bilərik, fəaliyyət göstərə bilərik. Yəni, bu sərhədlərin delimitasiyası kimi sülh müqaviləsi olmadan da həyata keçirilə bilər. Amma dərhal burada Zəngəzur dəhlizi məsələsi çıxır. Azərbaycanın ən böyük şərtlərindən biri. Şərtimiz konstitusiyadır, Zəngəzur dəhlizidir. Hazırdır mı Ermənistan buna? Yoxsa Paşinyan bu Baqratın aksiyası fonunda sanki elektoratı sakitləşdirmək istəyir? İndi təbii, indi daxili proseslər Paşinyanı sıxır. Aydın məsələdir ki, onun hətta söz və ifadələrində etdiyi dəyişikliklər də onunla əlaqədərdir. Sülh müqaviləsi ki, biz yeri gəlmişkən bu qədər danışdıq, biz bir şey də hamımız bilirik əslində ki, başqa bir örnəklər də var. Sülh müqaviləsi bağlanmadan barışan dövlət örnəkləri də var. Yaponiya SSR və yaxud Almaniya SSR çox uzun müddət sonra bağladılar o müqaviləni. Amerika ümumiyyətcə Almaniya ilə sülh müqaviləsi bağlamadı. Amma müttəfiq oldu sonradan. Yəni, bunun örnəkləri var. Mən demirəm ki, bu yaxşı yaxud faydalı. Sadəcə, fakt olaraq var. Ona görə bununla bağlı hansısa bir gümanım və yaxud arzum yoxdur. Bağlanacaq və yaxud bağlanmayacaq, bu da gedişat göstərəcək. Amma prinsip etibarə, siz ki, dediniz, sülh müqaviləsi olmasa yolların açılması mümkündürmü? Prinsip etibarə, mümkündür. Amma onun da öz anlaşması olmalıdır. Çünki o koridor dediyimiz, məsələn, xüsusən Naxçıvan eksklav olduğunu nəzərə alsaq və indi Ermənistan indi biraz çox panik şəkildə deyir ki, biz öz ərazimiz, eksterritoriallıq tanımayacaq, öz ərazimizin üzərində suverenliyi kimsəyə verməyəcək. Halbuki bunun çeşidli örnəkləri, icarə örnəkləri var. Ondan sonra, bax, indi Suvalki koridoru var, Kaliningrad eksklavı ilə Rusiyanın, Avropa Birliyi ərazisi sayılan Litvanın üzərindən keçir. Litovlular heç bəyənmirlər o anlaşmanı, amma Litvaya məcbur elədi Brüssel, yəni Amerika, hamısı ki, o vaxtı ilə o koridor açılsın. Çox geniş koridor, 65 kilometr enində, 2 dəmir yol, 2 magistral avtomobil yol, 1 dəmir yol falan. Bizimki ondan da qısa və ensiz olasıdır və yaxşı olar ki, elə 2 dövlətin arasında anlaşma nəticəsində baş versin, heç 3-cü tərəfin vasitəçiliyinə ehtiyac qalmaz. O da ki, dediyim kimi, prinsip etibarilə sülh müqaviləsi olmadan yol açıla bilərmi? Bəli, açıla bilər. Amma açılacaqmı? O, biraz başqa məsələ. Sizin fikriniz, Fərhad bəyəm, Azərbaycan və Ermənistan arasında nəqliyyat dəhlizlərinin açılması, nəqliyyat dəhlizi deməyə, nəqliyyat kommunikasiya xətlərinin açılması şərtlərindən biri də Zəngəzur dəhlizidir. Ermənistan da Zəngəzur dəhlizi məsələsində ənənəvi olaraq artıq mövqe tutur ki, yəni hər şeydir ki, bu baş verməsin. İndi Paşinyanın bu bayda danışmağı nədən xəbər verir? İrəliyə doğru addım atmağa hazırdır, yoxsa sadəcə söz xətmə söz deyil? Mən Zəngəzur dəhlizinin açılacağını gözləyirəm. Düşünəm ki, hər şey ona gedir. Və münasibətlərdəki hər hansı bir yumuşalma həmin dəhlizin açılmasını sürətləndirəcək öz növbəsində. Biz bilirik ki, Ermənistanda revanşist qüvvələr çox güclüdür indiyə kimi. Azərbaycana qarşı nifrət var təbii ki. Amma münasibətlərin yumuşalması, ola bilsin ki, müəyyən kommunikasiyaların bərpa edilməsi eyni zamanda da onlarda bu konflikt dərəcəsinin azalmasına və buna normal baxmalarına gətirib çıxardacaq. Məsələ burada budur ki, işə praqmatik baxanda, gec-tez bu xətt zatən açılacaq. Yəni, bu sülh müqaviləsi imzalandan sonra belə, çünki 10 noyabr tarixli bəyannamədə də var idi, bütün kommunikasiyalar bərpa olunur deyə. Beynəlxalq Ədalət Məhkəməsinin də mövqeyi buydu ki, regionda bütün kommunikasiya xətlərinin açılmasını istəyir. Yəni, bu əslində beynəlxalq icmanın
hadisə baxışından söhbət gedir. Və təbii ki, bu gec-tez zaten açılacaq. Yəni, indi bu gec-tez açılacaqsa və ehtimalla Paşinyan bunu sadəcə, Paşinyan Ermənistan hökuməti bunu indi danışıqlar masasında öz xeyrinə işlədəcək şəkildə onu istifadə etməyə çalışır. Mən təbii ki, razılaşdıran o çərçivə sülh müqaviləsinin mətnini görməmişəm, Amma böyük ehtimalla Zəngəzur dəhlizindən istifadə etməyimizə maniyyə törədəcək cümlələrin orada yer aldığını düşünmürəm. Ola bilsin, hətta bunun danışılması sonraya buraxılacaq, amma bu dəhlizin açılacağını gözləyirəm. İndi eksterritoriallıq olar olmaz, oranı mən bilmirəm. Amma maniyyəsiz keçid hüququnun ola biləcəyini, olacağını böyük ehtimalla ehtimal edirəm. Yəni, ora girəndə bir erməni gömrükçüsü Azərbaycana aid nəqliyyat vasitəsini yoxlamayacaq. Əgər yoxlama olsa, təhlükəsi ilə bağlı, hər halda onu öz yəni, hüquq mühafizə orqanlarımız işçisi yoxlayar. Buzar, mən sizin fikriniz bu məsələ ilə bağlı. Biz uzun müddətdir ki, bunu müzakirə edirdik. Ermənistan konstitusiyası dəyişdirilməlidir, çünki orada Azərbaycan qarşı ərazi iddiaları var. Zəngəzur dəhlizi açılmalıdır, çünki Azərbaycanın öz digər ərazisi olan eksklavımız Naxçıvanla əlaqə saxlamaq imkanı olmalıdır və bu maniyyəsiz baş verməlidir. Sərhədlərin delimitasiyası bu artıq proses gedir. Biz bu üç mövzu ətrafında dayanmadan hərəkət edirik və bugün Paşinyan deyir ki, sülh müqaviləsində imzalamağa hazırıq, konstitusiyanı dəyişmirik, amma yolları da açmağa hazırıq. Harada düzün deyir, harada yalan deyir. Bu vaxta qədər... Özü də bilmir onu ancaq. Mən ona razıyam. Onlarla mıxa məsələsi. Paşinyan indiyə qədər çalışıb risklə məsuliyyət məsələsini tarazlaşdırsın. Yəni, harada məsuliyyət götürür, harada risk götürür. Dörd kəndin qaytarılmasına ocaq rahat baş verdi ki, Paşinyan çox rahat şəkildə çıxıb, deyirdi ki, bu kəndlər bizim deyil. Ermənistan cəmiyyətində də bunun böyük bir hissəsi boşa düşürdü ki, bəli, bu həqiqətən belədir. Lakin irəlilədikcə proses çətinləşəcək. Biz zirviyə doğru qalxdıqca proses çətinləşəcək. Yəni, Paşinyan komfort zonasından çıxmalıdır. Yəni, siyasi olaraq, psixologların deyilsə, komfort zonasından çıxmalıdır. Paşinyan yalnız mümkün olan etməklə yaxasını qutaracaq vəziyyətdə deyil. Yəni, tarixi məsuliyyət götürüb üzərinə 2021-ci ildə seçilib, məğlub başnazir Ermənistan cəmiyyəti seçib və müəyyən bir missiya daşıyır. O missiya doğrudan yerinə yetirilmədi və yalnız bu il yanvarın 12-sində konstitusiya islahatını bəyan eləyib, üstündən cəmi 5 ay keçdikdən sonra inkar etməklə bu proseslər gedəsi deyil. Yəni, doğrudan da tarixi məsuliyyət götürməlidir və müəyyən qədər də risk almalıdır. Yəni, bu öz yerindir. Bu bir tərəf və gəlir yollar və sülh sazişi. İki yol var. Ya biz sülh sazişi, ya çərçivə sazişi imzalayırıq, ona əsasən başlayırıq konkret addımlar atmağa. Bu bir strategiyadır. Digər strategiya bu ki, biz müəyyən bir addımlar atırıq, sonda sülh sazişində onları nəticəli olaraq yazırıq. Yəni ki, biz bəyan elədik. Ermənistan bunların hələ ki, heç birinə getmir. Azərbaycan üçün iki variantın ikisi də məqbuldur, lakin birinci qalıcı sülhün çox ciddi hüquqi təminatlar olmalıdır, yəni heç bir hüquqi mani olmamalıdır. Və ikincisi, bir kommunikasiyalar məsələsində bağlı Ermənistanın öhdəliyi möhkəmləndirilməlidir. 10 noyabr bəyanatındakı öhdəlik ya praktik yerinə yetirilməlidir, Erkin müəllim bəyan elədi, bununla bağlı ayrıca saziş imzalanmalıdır, razılıq əldə olunmalıdır və yaxud da ki, əksinə, sülh müqaviləsi imzalanacaqsa, o sülh müqaviləsi mətnində Ermənistanın öhdəliyi bir daha qeyd olunmalıdır. Mənə görə Paşinyan hal-hazırda daxili siyasi vəziyyəti nəzərə alaraq ikinci məsələyə üstünlük verir və sanki o dörd kəndin nümunəsindən çıxış edir ki, biz danışıq aparaq, Türkiyədə mesajlar çoxalıb Ermənistan cəmiyyətindən hal-hazırda, kommunikasiyalar açaq və burada bir kompromis nöqtə tapaq və bundan sonra artıq növbəti hədəfə doğru gedir. Əgər bu yolda irəliləyirlərsə, bu yolda gedəcəklərsə və bizim bununla bağlı əsas tələbimiz budur ki, sərhəd buraxılış və gömrük yoxlaması ilə bağlı prosedurlar, yəni erməni, bilavasitə Ermənistan qurumları tərəfindən həyata keçirilə bilməz. Bu tələb yerinə yetiriləcəksə, biz əlbəttə bunu təqdir eləyəcəyik. Sizin fikriniz, Qasim əm, Zahir əm söylədi, iki yol. İki tərəfli qayda nəyəsə nail olmaq, sonra sülh müqaviləsi imzalamaq və burada həmin o nail olduqlarımızı göstərmək, yoxsa çərçivə sazişini imzalayıb, sonra hərəkət. Çərçivə sazişi. Ona görə ki, baxın, axı, o heç də Zəngəzur dəhlizi nəzərdə tutmur. Onun sözü odur ki, yol açıqdır da Azərbaycandan Gürcistana və oradan da Ermənistana. Nə olar, açın o yolu ki, biz ondan istifadə edə bilək və azı indi erməni yüklərin Azərbaycandan keçməsə belə, Ermənistana gedən yüklər Qazaxıstandan, bu Qazaxıstandan buğda almaq istəyir, yanacaq almaq istəyir ki, Rusiyadan asıllığın zəifləmək üçün. Rusiya müəyyən daşınmalar Azərbaycan arasından keçdir, onları ki, onlar keçid tez-tez bağlı olur. Bunu istəyir. Bizim nəyimizə lazımdır?
heç birimiz lazım deyil. Mən düşünmürəm ki bunu. Biz hələlik, yəni çərçivə müqaviləsi olmadan insanların gediş-gəliş hansı sənədlə, bizim Ermənistanla heç bir öhdəliyimiz yoxdur. Nə Azərbaycanlı gedib ayaq basa biləcək Ermənistana, nə Ermənistandan ki heç kəs gəlib. Heç o Qarabağ erməniləri də biz nə üçün deyirik ki, Azərbaycan vətəndaşlığını qəbul et, qada gələ bilər. Sonra ki, onun erməni sənədlərini biz tanımırıq və erməni sənədlə Azərbaycanda onun ayaq basmaq hüququ yoxdur. Yəni, bunlar hamısı mövcuddur. Bunları keçmək kənardan qeyri mümkündür. Və ona görə Paşinyan sadəcə olaraq öyrənib, kimsə gəlib danışır ki, buna bu özün bic görsətmək üçün ortalığa cürbəcür fikirlər atır. Real sülh müqaviləsi 9 dəfə ora-bura gedib onu təkmilləşdirmək, onu elə bir vəziyyətə gətirmək ki, Azərbaycanın da narahatlıqları aradan götürülməlidir. İndi Paşinyan üçün də əlavə problemlər olmamalıdır. Ancaq hər bir halda onlar parlamentdə doğrudan da bir çox cəfəng və ən əsası reallıqlardan uzaq olan məsələləri aradan götürməlidirlər. Yoxdur Dağlıq Qarabağ, ümumiyyətlə, fiziki cəhətdən. Nəyi nəyə birləşdirmişsiniz? Bu da qərar dəyişilməlidir. Onu deyirlər ki, biz onsuz da o sərhədin dəqiqləşdirməsi ilə bağlı sənədi parlamentdə təsdiqləməyəcək. İndi siz reallıqla Azərbaycan sərhədçiləri durub orada. Oranın delimitasiyası da, demarkasiyası da baş verir. Siz o sənədi təsdiqləməyəcək, o deməkdir ki, biz o reallığı qəbul etmirik. Etmə. Onu ilə necə yaşayacaqsən, davranacaqsən? Mən bir qeydim. Ona görə bütün bu məsələlərdə mən hər bir halda üstünlüyü, yəni sülh müqaviləsi işlənilibsə, onun imzalamağı və ancaq ratifikasiyasını saxlamaq ki, lazımı olan məsələləri o cümlədən daxili prosedurlar nəticəsində Ermənistan aradan götürsün. Buyurun, Zarman, siz. Həm də niyə hüquqi maniyələrin qalmağının əleyhinəyəm? Bu söhbət yalnız Ermənistan ondan istifadə edəcəyindən getmir. Söhbət digər maraqlı tərəflərin də bu bəhanələrdən istifadə edə biləcəyindən gedir. Məncə aydındır, yəni burada xüsusat çəkməyə ehtiyac yoxdur. Mənə görə biz işimizə ehtiyatı tutmalıyıq. Ratifikasiya proseduru nə qədər istəyirsən saxlaya bilərik də, Erkin? Əlbəttə ki. Bəs salam. Yəni biz istənilən halda Azərbaycan sənədi imzalayıb ratifikasiyasını etməyə bilər. Məsələn, təxminən Türkiyə, İsveçin və Finlandiyanın NATO üzvlüyü məsələsində olduğu kimi. Yer gəlmişkən, Ermənistan Konstitusiyasında Türkiyə qarşı da ərazi iddiaları var və Ermənistan qanunvericiliyində Ermənistan dövlət simvolikasında da bu ərazi iddiaları var. Ərdə Ağrıdağ Ağrılar Ararat deyil. Bəli. Amma eyni zamanda ermənilər səbirsizliklə Türkiyə ilə sərhədin açılmasını gözləyir və çağırışlar edirlər ki, üçüncü dövlətlərin vətəndaşları üçün gəlin bunu açaq. Sizin fikrinizcə, bunun bir siyasi alt qatı da var da. Əlbəttə. Əlbəttə, ona görə də, bax, yenə qayıdırıq o məsələyə. Düzdür, bu, prinsip etibərə daha çox Türkiyəni qayğılandıran bir məsələ olduğu üçün ola bilsin, biz çox da öncüllük etməməliyik bu məsələdə, amma bizim Türkiyə ilə strateji müttəfiqliyimiz var, bizim də eyni risklərimiz bölgədə bu hissəsində oxşardır. Və Ermənistanın həmin o konstitusiyanın istinad etdiyi müstəqillik bəyanaməsində həm soyquruma, ermənilərin soyqurum hesab etdikləri 1915-ci il hadisələrinə istinad var, həm də Qərbi Ermənistan ifadəsi var. Yəni, bu isə artıq çıxar Türkiyəyə ərazi iddiası anlamına gələ bilər. Herblərində isə Ağrıdağ. Əlavə eləyim. Onların indi bugün Ermənistan ərazisində Qərbi Ermənistan hökuməti fəaliyyət göstərir. Qərbi Ermənistan adı ilə dövlət elə bil ki, televiziya kanalı işləyir və bunlar hamısı göz qabağındadır. Və herblərində də Ağrıdağ var. Hər tərəfə də su basıb, üstündə də Nuh gəmisi, hətta... Tam komplek. Də, yəni, odur ki, bir də ki şey var. Dörd tarixi bunlarını hesab etdi. Dörd erməni krallığı, Naukilikiya, ondan sonra Urartu, filan bunların da hamısının göyə simbolikasını qoyub. Orada var heç məhz. Ay, sağ ol, çox sağ ol, təşəkkür. Bax, onlar göyə bu dörd tarixi erməni kral dövlətinin, bax, qıraqda gördüyünüz simbollardır. Onlar da hamısı yeri gəlmişkən, indiki Türkiyənin ərazisində olub. Yəni, burada Qafqazda olmayıb. Onu ki, o herb açıq-aşkar Türkiyəyə təhdiddir və təbii ki, Türkiyənin də gözləntisi odur ki, Ermənistan onu dəyişsin. Fərəd bəm, bu baxımdan
Ermənistan-Türkiyə yaxınlaşması, belə demək mümkünsə, baş verildi. Yəni, üçüncü ölkələrin vətəndaşları üçün sərhədin açılması ilə bağlı bir qərar verilmişdi. Bundan sonra Ermənistanın paytaxtı İrəvanda birdən-birə Türk diplomatlarını və Azərbaycan dövlət xadimlərini 1918-ci il dövrünə aid dövlət xadimlərini qətlə yetirən Nemezis adında bir qruplaşmaya abidə qoydular və bununla da hər şey bitdi, hər şey dayandı. Yəni, indi Azərbaycan və Türkiyə bu şərtləri irəli sürərkən, güman ki, Ermənistanın bax, bu cür oyun oynamağa daim hazır olduğunu da nəzərə almalıdırlar. Bilirsiniz, Rasim mənim bir məsələlə qatılıram. Necə ki, vaxtıyla Rusiya, güya ki, Ukraynanın ərazi bütövlüyünə qarantör durmuşdu, amma sonra onu pozdu. Yəni, razılaşmanı hər halda geosiyasi vəziyyətdə güc balansı dəyişəndən sonra razılaşma olur. Necə ki, Qarabağımızı ermənilər işğal eləmişdilər və işğal faktı tanınmışdı. Amma uzun müddət yenə işğal davam edirdi. Axıda Azərbaycan yenə özü oranı təmizlədi, həmin geri qaytardı o bölgəni. Bu cür reallıqlar həmişə qalmağa davam edəcək. Mövqəm yenə budur ki, tarixi sənədlər dəyişilə bilməz, müqəddəs sənəd formasında qalmır. Helə olmur. Məsələn, tutaq ki, Azərbaycanda nə vaxtsa sosialist bir respublika qurulmuşdu, qərar vermişdi ki, SSR-in tərkib hissəsi olaq. Yəni, bu, əbədi qalan bir sənət də deyildi. Etibarlığın şübhə altına ala bilərsiniz. Ümumiyyətlə, əksinən bir qərar qəbul edə bilərsiniz. Bunlar hüquqda, hüquqi nöqtə nəzərdən mümkündür. Ona qalsa, biz Ermənistan indiki konstitusiyasını dəyişsə belə, əgər deklarasiya dəyişilmirsə, nə vaxtsa təkrar bu deklarasiya istinad verə bilərlər. Belə çıxır, belə mi çıxır? Onda ümumiyyətlə, hüquqi müəyyənlik prinsipi ortada deyil, qalan bir şey olmaz. Eyni iyerarxiyada olan bir qurum, eyni hüquqi, yəni tərsinə bir hüquqi nəticə yaradan, bir yeni hüquqi akt qəbul edəndə əvvəlki qüvvədən düşmüş sayılır. Erkin müəllim, mən yaxşı başa düşürəm. Lex posteriori qaydası deyilir hüquqda bunu. Yəni, Ermənistan bunu da eləyə bilər. Paşinyan əgər desə ki, mən referendum adam çıxarda bilməyəcəmsə, öz yenə parlamentlər toplasın və deklarasiyanı ya dəyişdirsin, ya onu bu məna gəldiyini desin, ya qüvvədən düşmüş elan eləsin, bu qəbildən Osmanlı Türkiyəsidir, belə ifadəsi var. Hə, orada sonra Qərbi Ermənistan ifadəsi var. Bunlar da daxil olmaqla. Bunu dəyişsin ki, daha sağlam münasibətlər qurula bilsin. Mən düşünürəm ki, təbii ki, işin hüquqi tənzimləməsi bunun yəni, bir tərəfidir. O bir tərəfi də de facto real güc sahibi olmağa davam etmək lazımdır. Həm Azərbaycan özü, həm müttəfiqləri Türkiyədən söhbət gedir. Həm də Azərbaycan əleyhinə istifadə oluna bilən üçüncü dövlətlərində neytrallığını təmin etmək, bax, bu qalıcı sülhün vacib elementlərindən birisidir. Təşəkkür edirəm. Zaman, mən digər bir məqama toxunmaq istəyirəm. Nikol Paşinyan bu kimi bəyanatları və bu gün eləcə də parlamentdə çıxışlar eləyib, düzdür, daha çox daxili auditoriya hesablanmış müxalifətə qarşı filan-filan. Birləşmiş Ştatların dövlət katibinin köməkçisi O'Brien'in İrəvana səfərindən sonra etməyə başlayıb ki, orada deyib ki, Amerikanlar təxminən deyiblər ki, biz istəyirik ki, strateji tərəfdaşlıq səviyyəsində qaldırıq münasibətlərimizi. Və bu yündə Paşinyan parlamentdə deyib ki, KTMT-dən çıxmaq üzrəyi, təxminən belə. Siz elə gəlmirmi ki, Paşinyanın bu tipli siyasətində daha aktiv ziqzaqlar eləməyinə dəstək verənlər var? Şübhəsiz elədir. İndi hal-hazırda mövcud beynəlxalq geosiyasi vəziyyətdən ABŞ istifadə eləməyə çalışır və Ermənistanın mövqələrini möhkəmləndirir. Biz bilirik ki, hal-hazırda Gürcüstanda diqqət mərkəzdədir, Ermənistanda diqqət mərkəzdədir və Rusiya müəyyən geosiyasi səbəbləri nəzərə alaraq Ermənistanda daha çox daxili siyasi dinamika ilə mövqələri möhkəmləndirməyə çalışır və bunu müəyyən qədər belə deyək, adətən ruslara xas olmayan üsullarla edir. Yəni, nisbətən biz Rusiya tərəfindən daha çox təmkin görürük. Əksinə, biz Ermənistana münasibətdə ABŞ-ın Saakashvili dövründəki Gürcüstan siyasətinin təkrarlanmasını görürük. Yəni, eyni məsələlərdir və yalnızca salım ABŞ Kongresinə və Senatına dinləmələrlə bağlı eyni cümlələr işləmişdi. Hansı ki, biz onları yenidən apara bilərdik 2005-ci ildə ABŞ Senatında Gürcüstana bağlı dinləmələr. Yəni, ölkələrin adını dəyişsəydik, mətin eyni idi. Yəni, azad xalqlar, onlar mübarizə aparalar, biz onları dəstəkləyirik, strateji tərəfdaşımızdır və s. Lakin, bu Gürcüstanla bu cür strateji tərəfdaşlıq görürsünüz. Yəni, bir həftənin və iki həftənin içində tamamilə dəyişdi. Yəni, bu sırf geosiyasi şərtlərlə bağlıdır. Hesab edirəm ki, Ermənistan üçün yenə piyada qalmaq riski var. Adətən bu Cənub Qafqazda bunu tez-tez şahid oluruq.
Sadəcə ümumiyyətlə bütün region maraqları nöqteyi nəzərindən baxsaq, yalnız Azərbaycan-Ermənistan maraqları nöqteyi nəzərindən baxsaq, həm Ermənistanda, həm Gürcüstanda bu xarici təsirin bu qədər aktiv olması bütün bölgə üçün ziyandır. Yəni bu bir mənalı şəkildə belədir. Bizim perspektivdən baxdıqda bizim üçün ən əlverişli məqam ondan ibarət olar ki, Ermənistanda da, Tiflisdə də qərarlar məhz ölkə daxilində verilsin. Yəni, bu xarici təsirlə bərabər daxili dinamika daha güc olsun. Onun üçün də mən hesab edirəm ki, onlar müxtəlif ifadələr işlədə bilərlər. Sabah Ermənistan hər hansı bir yardımlar da ola bilər, bir hərbi təlimlər də çox güclənə bilər. Lakin bu perspektiv nə qədər işləyəcək, bu nə qədər strateji mahiyyət daşıyacaq, bunun özü mübahisəlidir. Cənub Qafqazda hava tez-tez dəyişir və siyasi iqlimdə tez-tez dəyişir. Sirkiyyəz Qasım Məllim, Birləşmiş Ştatların Ermənistana aktiv sirayət etməsi və İravanla Vaşington arasında münasibətlərin dərinləşməsinə səy göstərməsi Ermənistanın regionda roluna necə təsir edir və konkret olaraq Azərbaycanla münasibətlərin qurulması məsələsində? İndi ola bilsin ki, regionda düşünmürəm ki, onun bir təsir olsun. Yəni, Paşinyanı bir balaca daxildə elə bil ki, ürəkləndirir. Ancaq ABŞ özü üçün, ABŞ deməzdim, indiki demokratik administrasiya daha çox bu cür görüşlər, vədlərlə erməni səslərin indiki o seçki qabağı ABŞ-da qazanmaq istəyindən. Onlar ki, indi baxın, ən erməni pərəst elə bil ki, administrasiya idi. İndi gedib qondarma soyqırımı da tanıdı, Azərbaycana qarşı indi elab hədələrlə çıxış etmişdi dövlət departamenti. Halbuki sonra yavaşca hamısını geriyə çəkdi, onları ki, anladı ki, Azərbaycanla bu cür davranmaq qeyri-mümkündür. Kongresda çətərən bətərən danışırdı həmin O'Brien hədələrlə. Ancaq indi reallıq ondan ibarətdir ki, Azərbaycanın öz ərazisində tam süverenliyin təmin etmək, ərazi bütövlüyün təmin etməklə bağlı ABŞ da heç nə eləyə bilmədi. İndi çalışırlar ermənilərin gözündə bir səslərin qazanmaq üçün nümayiş eləmək ki, biz yəni hər şey ermənilər üçün eləyirik. Ancaq reallıqda bu Ermənistanın bölgədə yəni nə çəkisini artırır, nə də imkanlarını artırır. Düşünürüm ki, kifayət qədər konyunktur bir səylərdir. Studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, biz bugün diqqət mərkəzində Azərbaycan-Ermənistan sülh müqaviləsinin imzalanması ehtimalından Ermənistanın konstitusiyanı, öz konstitusiyasını dəyişdirib-dəyişdirməyəcəyindən və sonda Ermənistanın rəsmi İrəvanın məqsədlərinin nədən ibarət olmasından danışdıq. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.